Kənd təsərrüfatı sahəsində yüksək məhsuldarlığa və inkişafa nail olmaq üçün müasir texnologiyalardan istifadə edilir. Ölkəmizdə ilk dəfə dronlardan istifadə etməklə bağların pasportlaşdırılması və ümumi monitoring aparılır. Qax rayonunda start verilən layihə uğurla davam edir. Qax rayonunda 300 hektar fındıq bağlarının pilotsuz uçuş aparatı ilə aparılan monitoringi artıq yekunlaşmaq üzrədir. Məqsəd bağların pasportlaşdırılması ilə yanaşı ən müasir üsullarla bağlarda olan xəstəlik və zərərvericilərin həm tez, həm də rahat şəkildə aşkarlanmasıdır. Mütəxəssislərin və fermerlərin işini asanlaşdıran dronların 1 saatlıq uçuşu zamanı 300 hektara dək sahənin monitoringini aparmaq mümkündür. Cihaza trayektoriyası boyu yerdən kompüter vasitəsilə nəzarət olunur. Cihazdakı kameralar vasitəsilə bağlardakı problemli ərazilər müəyyən olunur və Kənd Təsərrüfatı Nazirliyinin mütəxəssislərinə, paralel olaraq Elmi Tədqiqat İnstitutlarına və həmin rayonun Dövlət Aqrar İnkişaf Mərkəzinin agronomlarına təqdim edilir. Nəticədə həmin problemli ərazilər analiz olunub, müvafiq tədbirlər görülür. Bağ sahibləri və fermerlər görülən işlərin onlara çox faydalı olacağını düşünürlər. Dron bağların üstündə yəni işləyir və oradakı olan xəstəlikləri müəyyən etdikdən sonra tam olaraq biz fermerlərə göndərəcəklər. Əlbəttə ki, bu yaxşıdır. Yəni biz indiyə qədər xəstəlikləri təyin edə bilmirdik. Yəni dron çəkilişləri ilə bunlar təyin olanı biz biləcək ki, biz hansı xəstəliklərə qarşı mübarizə aparaq. Həm də məhsuldarlığa təsir göstərəcək. Kənd Təsərrüfatı Nazirliyindən bildirildi ki, pilotsuz uçuş aparatı vasitəsilə artıq 6000 hektardan çox fındıq sahəsi barədə məlumat toplanıb. Rəqəmsal monitoring aparatı adlanan pilotsuz uçuş aparatımız məsafədən idarə olunur. Bir qalxışda 90 dəqiqə uçuş edə bilən aparat gün ərzində 2500 hektar sahədə xəritələmə və monitoring işi həyata keçirir. 900 metr maksimal hündürlükdə uçuş edə bilən aparatın idarə etmə məsafəsi 10 kilometrə yaxındır. Pilotsuz uçuş aparatının tətbiq edildiyi ilk bölgə artıq seçilir. Bu, fındıqçılığın inkişaf etdiyi Qax rayonudur. Qeyd edək ki, bu cür dronların gələcəkdə Respublikamızın digər meyvəçilik rayonlarında da tətbiqi nəzərdə tutulub. Hacı Ömər İsayev, Saadət Ayazqızı, İlkin Mirzəyev, Mələ İnqilablı, ATV Xəbər, Qax.